Bu toy olmadı. Bu kino oldu. Söz saklamırdı. Üreğine geldi, o sözü o dəqiqə deyirdi. Onun Mirza Babayev olduğunu gec anladım. Bizi Bakıya seçib gətirən münsiflərdən biri də Mirza dayı olub. Bütün oxuduğum mahnılar balaca bir səhnəci idi. Oxudum, yaşayıram. Oxumadım, yaşayamıram ben. Ay sevimli Mirza dayı. Azərbaycan estrada musiqisinin banilərindən biri Mirza Babayev. 1913-cü il iyul ayının 16-sında Bakı şəhərində dünyaya gəlib. Sənətdə Mirza dayı kimi tanınan Mirza Babayev ixtisasca memar idi. Nizami adına Ədəbiyyat Muzeyi, Vətən Kinoteatrı, Gəncədə, Ağdamda bir neçə inzibati binanın memarlarından biri də o olub. Həyat yoldaşı Güllü xanım vaxtsız dünyasını dəyişib. O onu o qədər çox sevirdi ki, ondan sonra evlənməyib. Şəklini isə üstündə gəzdirib, görün necə gözəldir deyə dostlarına göstərərdi. Düşürsən yanıma, yalan və yanlışlar. Oqtay Rəcəbovla Vasif Adgözəlovun mahnıları isə Mirzə Babayevin ifasında şanson mahnılara çevrilirdi. Nələr söyləyir, quşların səsi. Mirzə Babayev müğənnilik fəaliyyətinə müharibədən gələndən sonra görkəmli bəstəkar Tofiq Quliyevin rəhbərliyi etdiyi caz orkestrində başlayıb. O, 50-yə yaxın filmdə rol alıb. Tofiq Quliyev bir çox filmin musiqisini bəstələyib. Gəlmədi, gəlmədi, düşündüm nə söylədim, onun qəlbinə dəydi. Oqtay Rəcəbovla Vasif Adgözəlovun mahnıları isə Mirzə Babayevin ifasında şanson mahnılara çevrilirdi. Alnımın gülüşüsün, necə unudum səni. O söz vermişdi ki, 90 yaşında səhnəyə çıxıb oxuyacaq. Atam 105 il, nənəm isə 127 il yaşayıb. Mən də nənəm kimi 130 il yaşayacağım deyirdi. Mən hələ fikrim var, 90 yaşında da oxuyayım siz. Söz verirəm sizə. Mən Mirzə dayını efirlərdən sevmişəm, səhnələrdən sevmişəm. Amma bir də var ki, yaxından ünsiyyətdə olasan. Hamımızın bildiyi kimi Kinoklub verilişi, Azərbaycan televiziyasının ən məşhur layihəsi olan Kinoklub verilişində daha çox bir yerdə verilişlərdə iştirak elədik, bir süfrədə əyləşdik, bir yerdə çörək yedik, udi çörək kəsdik, tuz çörək kəsdik. Nə xoş bizə ki, bizim də müəyyən dərəcədə səhnə fəaliyyətimiz bir yerdə olub, hətta yaradıcılığımız olub. Nələrsə bir yerdə ifa etmişik, canlı konsertlərdə. Mirzə dayı qeyri-adi insan idi, qeyri-adi istedad idi. Onun xəsiyyəti kimi indiyə qədər mən xəsiyyət görməmişəm. Heç balaca yaşlarımdan da görməmişdim elə bir xəsiyyət. Əmimin dostu idi, atamın dostu idi. Bizdə tez-tez olurdu qonaq. Əvvəllər onu görəndə stolun altına girirdim, qorxurdum ondan. Səsi çox qalın olduğuna görə sonra alışdım artıq. Mənim öz gülümüsən, şeydə bir gülümüsən. Mənim öz gülümüsən, şeydə bir gülümüsən. Mirzə dayı çox gözəl, baməzə bir insan idi. Biz uşaq ikən, körpə yaşlarımızda, yəni lap kiçik yaşlarımızda bizi Bakıya seçib gətirən münsiflərdən biri də Mirzə dayı olub. Həmişə harada görürdüydü, başqa söhbət ola bilməz, bu qızları mən seçmişəm. Bax, belə deyirdi əliyinə də. Mən sözün açığı onun Mirzə Babayev olduğunu gec anladım. Yəni, bizim üçün baba olub da, indi ailədə necə olur babadır da. Yo, mən bilirdim, əlbəttə ki, uşaqlıqdan görürdüm ki, ona hansısa belə xüsusi münasibət var küçələrdə, ictimai yerlərdə, amma belə önəm vermirdim. 16-17 yaşım var idi, məktəbi qutaranda mən universitetə daxil olurdum. Və mən onda anladım ki, Mirzə Babayev yəni, nədir, yəni, onun çəkisini, belə deyək, ona olan hörmətini. Doğrudan da o əcdahadan xaricdə varsa, bəs o əcdahadan niyə bizdə yoxdur? Heç əcdahanın yeridir, keç mətləbə. Mirzə Babayev illərin sənətkarı, necə deyim, onunla hətta səhnədə bir səhnəni paylaşmaq, bir verilişlərdə olmaq həqiqətən biraz da mənim üçün çox məsuliyyətli idi. Amma elə deyirdi ki, o abhavaya düşürdüm məndə. Düşməyim, mən düşməyim, sevgilərdə
onun insaniyyəti, onun köhnə kişilərdə olan o xasiyyəti, məzəri əhvalatları, məzəri danışığı, yanaşması çox fərqli bir özünə məxsus bir insan idi. Bəli, onun ötkəmliyi də var idi. Onun hərdən görürdün ki, belə birbaşa yəni söz saxlamırdı. Ürəyinə gəldi o sözü o dəqiqə deyirdi. Mirzə dayının onun zarafatları, onun insanlara münasibəti, onun sadəliyi, nə qədər onun sənəti yüksək idi, o qədər də xəsiyyəti sadə idi. Yəni Mirzə dayıya baxanda onun davranışından heç vaxt deməzdin ki, bu insan saysız hesabsız filmlərə çəkilib. Saysız hesabsız mahnılar oxuyub və onun oxuduğu mahnılar, yəni bugünkü mahnılara bənzəməz, o mahnılar daha mürəkkəb, daha çox melizma, qəlb, yəni sözləri düz tələffüz eləmək. Bunlar hamısı Mirzə dayının elə bil ki, özəlliyi idi. Hə, tutalım ki, gəldik oturduq zalda. Baxdıq, bu toy olmadı, bu kinodur. Mən doğulanda öz atasının adını qoymaq istədi mənə. Atasının adı Əbdülcabbar idi. Amma iş ondadır ki, atama artıq qoymuşdu Cabbar, yəni bir kəsilmiş variantı da. Amma mənə istədi, yəni tam adını qoysun, öz atasının adı qoysun Əbdülcabbar. Anam qoymadı, dedi bu köyünə atdı, uzun atdı. Nə bilim, indi belə atlar qoymurlar. Dedi, yaxşı onda dostumun adını qoyuram, Emin. Onlar da, mən 72-ci ildənəm, onlar həmən vaxtı, həmən il hansısa mahnı üzərində işləyirdilər Eminlə bir yerdə. Ümumiyyətlə, Emin, bir də Tofiq Quliyev, onlar nəinki səhnədə, adi həyatda bunları çox böyük bir dostluq birləşdirirdi. Bu, həmən bu üç nəfəri. Kimlər gəldi, kimlər gəldi? Onlar çox yaxın dost idilər. Tofiq Quliyev deyirdi ki, əgər bir filmdə Mirzə də çəkilirdisə, ssenari üzrə mahnı bəstələnməsə belə, mən onun üçün bir mahnı yazırdım ki, onun səsi bu kino lentində də qalsın. Məsələn, Dərviş Parisi Partladır filmində Dərvişin ekranda göründüyü ilk epizodda oxuduğu mahnı ssenaridə yox idi. Onu Tofiq Quliyev məhz Mirzə Babayev üçün bəstələmişdi. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm, zamanəni dolayıb, parmağıma sərmişəm. Çox vaxtı Mirzə dayının kino klubdan çıxanda verilişdən evə aparırdıq. Sənətkarlardan kimin qismətinə düşdü. Bu bir xoşbəxtlik idi bizim üçün ki, Mirzə dayını apara. Bir gün Mirzə dayı zəng elədi ki, mənim qızlarım necəsiz? Dedik, yaxşıyıq Mirzə dayı, oy, oy, gör bizə kim zəng eləyibdi. Məni də götürərsiniz. Çünki Bakı kəndlərində idi çəkiliş. Mirzə dayı da yaşayırdı, Təzə Bazara yol düşürəz, sirk tərəf. Orada yaşayırdı, ev oradaydı. Biz gəldik, Mirzə dayını götürdük. Mirzə dayı barmağında belə edirdi. Buradan dönərsən, burada dönərsən. Gülənaq dedi ki, Mirzə dayı protivdir, yol buradan olmaz dönmək. Mən sənə deyirəm, dön. Nəsə, biz yolu protiv gedirik, əksinə gedirik. Bilirdi ki, qarşıda polis dayanıb. Ona görə məni məcbur eləyirdi ki, protivsin. Onlar da Mirzə dayını görən kimi, əvvəl gəlirdilər maşın üstündə bunu görən kimi, mən qorxumdan belə baxırdım ki, çünki qanunu pozmağı da xoşlamırdım bir sürücü olaraq. Təsəvvürlə, hamı aşağı gəlir, biz yuxarı gedirik yolu. Mən da gülməkdən ölürəm. Gülyanaq da sükan arxasında, rolda və Mirzə dayı polislərə çiz verir. Polislər... Hamısı Mirzə dayı tanıyan kimi, ay Mirzə dayı yollar sənə qurban olsun. Görün insana, sənətkara nə qədər hörmət var idi. Onu mən heç yadımdan çıxmam, Mirzə dayı, cəzası gəlsə deyərsin, mən ödəyərəm. Ya o böyük cəzaydı axı. Amma bu anı bizə yaşatmışdı, özü də deyirdi, mən qəsdən belə elədim ki, sinyal dozda həmişə qalım. Abir oğlumun canı üçün bir də görün ki, boş yerə yanacaq yandırırsan. Nə qədər ömrüm var, səninlə mübarizəyə həsr edişəm. İnanın ki, onun aktyorluğu biz necə idi? Adamı öz o havasına bu adam, hə o obraza, obrazı elə yarabı, elə belə. Mənə məsəl üçün o oxuyanda mahnıları deyirdi ki, Aygün, bax onu belə, biraz da onu, bax bu cür oxusan daha gözəldir, daha
çox aktyoru mühtəşəm idi. Ay baba, gödək baba. Mən Bülən xanımla çalışdığım zaman daha çox bir yerdə olmuşuq. Nəinki Azərbaycanda, bizim konsert səhnələrində, eləcə də bir neçə xarici ölkələrdə, Rusiyada, Amerikada iki dəfə, bir çox yerlərdə canlı konsertlər vermişik bir ansambl olaraq. Biz getdik Amerikaya. Sizə deyim ki, orada Ənvər Sadıqov var idi, Elman bizi müşahidə edirdi, bir neçə musiqiçilər. O gənc musiqiçiləri oyatmaq olmurdu yuxudan. Amma Mirzə dayı özü zəng gəlirdi mənə səhər ki, qızım durmusan, qalxmısan. Deyirdim, hə, səhər 7-də 8-də. Yəni, xasiyyətimiz o qədər bir-birinə bənzirdi ki, mən də çünki elədi xasiyyətim, işində düzgün idi, məsuliyyətli idi və vaxtında, hər şey vaxtında olmalı idi. Özü çox pozitiv insan olduğuna görə onun haqqında olmuş bir əhvalatı danışım. Deməli, bir dəfə çıxışlarımızın birində Brilyan xanımla bir yerdə onların bir dueti var idi. Mən səni sevirəm, lap gənc yaşımdan, Mirzə dayı, günəşimsən, ayımsan, mənim Mirzə dayımsan, nəsə sözləri belədir deyəsən. Deməli, orada mahnı başlayır, biz giriş hissəsini çalırıq. Canlı olduğuna görə Mirzə müəllimdə belə bir şey var idi. Yəni, rekitativ deyilən bir şey var ki, yəni musiqidən çıxır, keçir danışığa və danışıqdan təzədən musiqiyə, yenidən necə qayıdırsa, onu elə bacarırdı o. Yəni, böyük bir profesionallıq idi də, hər insana o istedad verilmir. Bülən xan ilk deyir ki, Günəşim, sən Mirzə dayımsan deyəndə o deməlidir ki, nə dayı, bu nə sözdür deyirsən, sən qəlbimə deyirsən ya da xətrimə deyirsən, nəsə belə bir söz deməlidir. Necə obraza girmişdirsə Mirzə dayı. Deməli, Bülən xan oxudu, mənim Mirzə dayımsan, yenə Mirzə mənim başlayırdı ki, nə, nə, özü belə, bu nə sözdür deyirsən, sən, ya söz yadından çıxdı, mahnı da gedir axı, biz hələ ifa edirik. Duyandı, duyandı, sən təhqir edirsən məni, bir dənə belə zal bilirsiniz nə oldu. Biz də, bilmirik, uzadırıq da, məcburuq ki, bir neçə musiqiçi var. Sən qəlbimə deyirsən, xətrimə deyirsən, deməkdən, sən təhqir edirsən məni. Bütün oxuduğu mahnılar balaca bir səhnəci idi. Elə oxuyurdu ki, gözün qarşısında bir səhnə yaranırdı. Dilin bir çəkəlmə sözdən çəkinir. Sevdiğimi axı niyə danırsan? Xoşlamırdı ondan soruşanda ki, haralısan. Ümumiyyətli, bu haralı sözünü xoşlamırdı. Dedi, haralı yox, hardan deyir. Yəni, üzdü, bakılıdı demirdi, bakıdanam deyirdi. Yəni, halbuki özü təmiz bakılı idi, yəni, içəri şəhərdə doğulmuşdu. Moskvada konsertdə idi, Rusiyada. Gülyan Axtı, mənəm tanınmış sənətkarlarımız da populyarlar. Mirzə dayı getmədi, biznes klas deyilikdə, əsas salonu getmədi, bizimlə əyləşdi. Bütün tanınmış sənətkarlar ki, ən gözəl an burada yaşanacaq. Rusiyada bizi gözəl qarşıladılar, konsertlər, bütün estrada müğənniləri hamı çıxdı. Mirzə dayı səhniyə çıxdı, alqışların ardı arası kəsilmir. Alqış, alqış, hamımız da inanın, səhnənin kənarında dayanmışıq. Hamımız baxırıq Mirzə dayının qarşılanma səhnəsinə. Mirzədan ayaqları büdrədi, hətta yıxılmaqdan betər bir hala düşdü. Kamil müəllim qarmonu qoyub, necə qaçdı Mirzə dayını tutdu. İnan o alqışlar, o çıxış, o dayıcam, insanlar ağlayırdılar Mirzə dayını görəndə. Bax, budur xalq artisti, budur xalqın artisti, sevilən sənətkar. Mirzə dayı ilə birgə çalışmaqdan şərəf duymuşam, məmnunluq duymuşam, çox şey öyrənmişəm. Babam xasiyyətçi biraz şuluq adam olub, siz yəqin fikir vermişsiniz. O xanımlara qarşı onun belə, yəni, xüsusi həmişə münasibəti olub, yəni yaxşı mənada. Kaş deyirdi, yaşım bir 20 il cavan olaydı, mən sən alardım. Bir gözəl xanım görən kimi o zat ona bir kompliment atmalıyam, deməliyəm. Bir avtobus aktyorun içində deyirdi, ay Mirzə dayı, sən işləyən qocalığını boynuna almaq istəyirsən. Ümumiyyətlə, qocalığı boynuma almam, çünki mənim hərəkətlərim qoca hərəkətidir. Səni sevməmək olmaz, ay sevimli Mirzə dayı. Zarafatları çox idi Mirzə dayının.
Mənim gözümün qarşısında bir çox oxuyanlara deyirdi, anqırma, anqırma. Onun dediyi oxuyanlar, o anqıranlar elə ne qədər də anqırırlar, heç də dəyişmədi. Azərbaycan istradasında ilk kişi-qadın dueti bilirsiniz də yəqin, o Mirzə Babayev Şövkət Ələkbərovla o onu bağışlamaq olarmı filmində, o sayılır Azərbaycan istradasında ilk yazılmış qadın kişi dueti. Gül çiçək gətirir bahardan sonra. O olmasın bu olsun filmində də Məşədi Bat rolünə əslində o çəkilməli idi, alınmadı. Və filmin musiqi partiyalarını ona etibar etdilər. Ümumiyyətlə, Azərbaycan filmlərinin çoxunda Mirzə Babayevin ifası var. O 88 yaşında balıqdan zəhərlənir və Bakı Dövlət Universitetinin qarşısında konsert verərkən səhnədə huşunu itirib yıxılır. Orada da Həsən ağa mənə zəng eləmişdi ki, tez gəl bura, özündən gedib. Ondan sonra siz təsəvvür edin, orada çox ağır onun daxili qan axması açılmışdı onun madəsində. O cür ağır xəstələyindən sonra ayağa durdu. 2 il nəinki yaşadı, bu 2 il ərzində 2 dəfə canlı konsert verdi. Bir disk, duet diski yazdırdı Vüsal Əskərim ilə. Yəni, son gününə qədər onun bu öz sənətinə olan sevgisi onu yəni, tərk etməmişdim. Mənim yaşamağım oxumaq idi. Oxudum yaşayıram, oxumadım yaşayamıram mən. Qaçdım sənin dalınca mən, dalınca mən gördüm yoxsa. Hər bir böyük sənətkarı, ustadı itirəndə bizim qəlbimiz çox ağrıyır. Gəni-gəni rəhmət eləsin, ustadlarımız olmasaydı, biz yəqin ki, heç bu barədə nə danışa bilərdik, nə də özümüzdə bir. Biz hamımız öyrənirik, onların hər birinin bizim kiçik yaradıcılığımızda öz cığırı, öz bəhrəsi var. Sevilən sənətkar xalqın yaddaşında daim yaşayır. Neynəmək olar? Həyatdır. Həyat bir gün bizi bu dünyadan aparır və bizim izimiz qalır bu tarixdə. Durulanım ay göz ay göz qadanı mən alın başına pırlan. Necə deyim, hər hansını bir mahnısını dinləyəndə insanda bir yaxşı təbəssüm olur, yaxşı hisslər keçir qəlbindən, ürəyindən, ruhu şad olsun. O dünyadan nakam getmədi. Həm sənətkar, həm də insan kimi özündən sonra unudulmaz iz buraxdı. Mirzə Babayev 13 yanvar 2003-cü ildə 89 yaşında dünyasını dəyişdi. Allah rəhmət eləsin. Belə geçsə sınar quşların səsi, dənizində səsi gün bə gün batar. Sən Allah yumanma, gəl qurtar məni. Arxadan dərd çapır, qorxuram çatar məni.